Bugündən etibarən Azərbaycanda Pfizer peyvəndlərinin istifadəsinə başlanılıb. 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna bilər. Vaksinin istifadəsini ilkin olaraq Bakı Sağlamlıq Mərkəzi və Mərkəzi Klinik Xəstəxanasının ambulatoriyasında başlanılıb. Vaksinasiya üçün gələn şəxslər öz istəklərinə uyğun olaraq ölkədə istifadə olunan 4 vaksindən birini seçə bilərlər. Pfizer vaksinin saxlanılması xüsusi dərəcədə, mənfi 70 dərəcədə saxlanılır. Onun sadəcə xəstəxanalarda artıq bundan istifadəsi üçün artıq bəlli mənfi 70 dərəcədə çıxarılaraq da 2-8 dərəcəli soyuducularda gözlənilir və bu istifadəsini 2-8 dərəcəli soyuducuda saxlanıqdan sonra vurulur. Bu da gün ərzində temperatur rejimini gözləməkdən ötərə xüsusi proseduraları var. Bunları sadəcə istədiyimiz zaman don vəziyyətdə və yaxud da çox saxlayaraqdan da vurmaq olmaz. Ona görə də biz burada planlı şəkildə icra edilir. Bugün müəssisəmizə artıq ilkin olaraq 60 doz, sonrasında isə 180 doz vaksin gətirilmişdir ki, bunların da bir çoxu artıq istifadə edilmişdir. Asiman Həsənov bildirdi ki, peyvəndin birinci dozası vurulduqdan 28 gün sonra ikinci dozanın vurulması üçün təkrar qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Çünki ilkin müraciət zamanı artıq ikinci doza üçün də eyni saat aralığına və məkana avtomatik olaraq növbə təyin edilir. Qeyd edək ki, Pfizer peyvəndi Ümumdünya Səhiyyə Təşkilatı və bir çox beynəlxalq səhiyyə təşkilatları tərəfindən təsdiq edilib. Vaksin artıq bir neçə müddətdir ki, Avropa ölkələrində istifadə olunmaqdadır. Xatırladaq ki, Azərbaycanda yanvarın 18-dən etibarən əhalinin vaksinasiyasına başlanılıb. İndiyədək ölkədə Sinovac, AstraZeneca və Sputnik peyvəndləri istifadə olunurdu. Vaksinasiya prosesi tamamilə pulsuz, dövlət hesabına həyata keçirilir.